Gözümüz aydınlaşırlar. Laçınımız işğaldan azad oldu. Və bu sevinci özümə borc bildim ki, mərhum sənətkarımız Məhəbbət Kazımovun məzarı üstünə sizlərə çatdıram. Ömür boyu Laçınım deyərək, vətənim deyərək nalə çəkirdi. Qoy ruhu şad olsun. Heyf ki, bu günü görə bilmədim. Amma Laçınım mahnısı bundan sonra Qarabağda Laçınımızda sevərəkdən dinləyəcək. Laçın uğrunda, eləcə də bütün Azərbaycanımız uğruna döyüşmüş Rövşən Cavadovun ruhu şaddır. Bu gün Xosrov bəyin, Sultan bəyin, Paşa bəyin ruhları şaddır. Azərbaycan xalqının gözü aydın. Allah şəhidlərimizə rəhmət eləsin. Onların qanı yerdə qalmadı. Allah ordumuza güc, qüvvət versin. Allah Tala prezidentimizi Azərbaycan xalqı üstünə əksik eləməsin. Qarabağ bizimdir, bizim də olacaq. Qarabağ Azərbaycandır.